Salamlar hər kəsə. Növbəti bu benzin yoxlamalarından bağlı çəkiliş edirik indi Salih Usta ilə bərabər. Deməli, benzin bahalaşmasından sonra birinci Salih Usta buralardan bir çəkiliş eləmişdi. Düzdür, ilk gün idi və orada düşünürdük ki, hələ köhnədən qalan yanacaq və s. Amma bu dəfə həm biraz daha əhatəli olsun dedik. Həm sizin istədiyiniz bəzi yedəmlər vardı, onları da əlavə eləmişik. Ona görə ki, həm də ərazi baxımından, yəni məsələn Salih Usta bu günəşli, bu Əhmədli ərazisindən, biz isə məsələn Badamdardır, Nobel prospektidir, nə bilim o Amayın yanı və s. Yəni bura qədər gələn yoldan hərəsində nə götürə bilmişiksə götürmüşük. Həm 92, həm 95, bir də 92 Ekto da var burada. Siz soruşurdunuz ki, onu da yoxlayın. Hələ sizinlə bərabər baxaq görək harda nə var, nə yox. Salih Usta da hazır. Salamlayıram mən də izləyiciləri. Bəli, Raqifə vurğuladığı kimi keçən dəfə təxminən yanacaq qalxana bir həftə sonra götürmüşdük. Daha tez idi. Daha da, əlbəttə. Çünki dedilər ki, elə demək olar eyni şeydir. Ola bilər ki, çənin içərisində qalar. Bəli. Artıq neçə aylar keçibdir, çənin içərisi dövriyyəsini tamamilə almışıq və işlətmişik, hamısı uqar şəklində gedib göyə. Bundan sonra bugünkü günə, ayında bugün ayın 2-si, 2 fevral 2021-ci il. Bugünkü günlərə baxaq görək, aktan fərqləri nə dərəcədə fərqi var? Yəni Lukoilinki nə qədərdir, Sokar və yaxud da biz sadəcə olaraq burada fərqi göstəririk. Yoxsa biz burada laboratoriya şəraiti deyil. Sadəcə fərqləri sizə göstərək. Bir də eyni zamanda görünüş fərqində istəyirik baxaq, siz onu görəcəksiniz. Bəli, yəni, həm məsələn, də görünüş şəkillərinə baxın, həm də ki, bizdə yoxlaşırıq. Yəni, anlaya bildiyimiz budur da bizim hazırda, əlimizdə olan resurslarla. Bir laboratoriya, də məsələn, özümüzün laboratoriyası Raqifində tikilir, ona yer getmiş. O hazır olana kimi. Onu da sifariş eləmişik. O ki, qaldı avadanlığa, yəni bəzən görsən ki, orada şəhərlərdə yazırlar ki, kalibrovka olub, olmayıb və s. Bilirik onları. Yəni, məsələ ondadır ki, bu kalibrovka olsa da olmasa da biz yenə də eyni şərtlər altında yoxluyuruq. Yəni tutaq ki bu məsələn deyirəm 92-ni, onsuz da bu RON ədədidir də, onu da bir daha qeyd eləyək. Tutaq ki 92-ni bu 96 göstərirsə məsələn, digərini də 92-ni eyni göstərməlidir. Yəni biri-birinin müqayisəsinə baxaq burada. Biz müqayisəyə baxırıq. Ona görə ona mız qoymaq lazım deyil. Güya ki siz ağıllısınız, bilirsiniz, biz bilmirik. Biz onu bilirik. Yəni orada mız qoyanlar var, xüsusilə həmişə yazırlar, ona görə deyirəm. Onu bilirik. Sadəcə eyni şərtlər altında, bir də indiki hava şəraitində onsuz da biz yayla müqayisədə məsələn 92 olur 90. İndi 92-lər ortalama 94-95 olur. İndiyə qədər təcrübə belədir. İndi nə deyəcək? Onu da bərabər baxarıq. Yaxşı. Gəlin yoxlayaq. Birinci başlayaq. Hə, bu Sami Petrol Telnov küçəsi, bəli. Yəni indiki Lütfizadə küçəsi, orada olan deməli pit stopun yanı da belə deyək. Yasifdə. Bu adi 92-dir. Görək indiki 94. 94. Hə, yəni bu da bu hava şəraitinə görə bu və bizim normaldır. O dediyimiz RON ədədi ilə götürəndə bu normal sayılır. Bu 92-sidir. Bəli. Bu 94. Kestik. Sokar Xəzər. Sokar Xəzər televiziyasının yanındakı olan Sokar. Hə, yəni Nobel prospekti. Bəli. Bu da 92-dir. Və eyni şəkildə bəli, eyni şəkildə bu da 94 oktan verir. Yaxşı. Aspetrol. Xalqlar Dostluğu metrosunun yaxınlığında Sərhədçi idman kompleksinin yanında. Buranı da soruşurdular ki. Bəli, bu da Aspetrol. Soruşurdular ki, məsələn, oradan da götürün. Bu da 94. Hə, yəni demək olar ki, bunlar hamısı hazırda eynidir. Bəli. Bu Lukoil yeni günəşlidir. Bu Ektodu yoxsa sadədir? Bu Ektoludur. Ektoludur. Bəli, bəli. Yeni günəşliyin girişində olan. Aha. Görək hansısa bir fərq var mı burada? Yəni rənglərində elə bir ciddi fərq yoxdur. Hər halda kifayət qədər şəffaf qaldı. 94. 94. Hı-hı. Oktan ədədləri bunların hamısında gördüyünüz kimi eynidir. 94. Maraqlı olan 95-lərin rəngidir, onlara qayıdacağıq. Onlara qayıdacağıq. Bu da Rakbey bilsin nədir? Bu da İmpetrol. Yeni Günəşliyə, Babə prospektinə yönəlmə körpüdən sonra Yeni Günəşliyə keçən yoldur. Yeni Günəşliyin keçində olan İmpetroldur. Hı-hı. Bu dəfə də o da tuş gəlibdi bizim. Hə də yəni dedik ki, indi bu ərazidə həm tanınmış, həm tanınmamış. 94. Yəni bunlar hamısı demək olar ki, eynidir bu dəqiqə. 94. Aha, bu Aspetroldur. Bu Nobel prospekti. Yəni Amayın yanı kimi tanıdığımız. Bəli, bəli. Orada elə girişdə asan xidmətlə təxminən üzbəüz olan. Onu da biz oradan 94. götürdük. 94. Hələ ki eynidir. Hələ ki eynidir. Badamdar yolunda göy petrol var. Qurt qapısından Badamdara doğru qalxanda bizə ATV-yə yaxındır deyə. Aha, oradan götürdük. Oradan nümunə götürmüşük. Hə, həm də elə yol üstü oradan da yəni yanacaq alanlar var. Oranın 92-si görə bizə nə verir? 94 eyni verir. İspetrol Əhmədli növbəti oldu. Siz arada Raqib bəy soruşanda, arada bir soruşanda Raqib bəy arada deli eləməz o adımlardakı yanacaq doldurma məntəqəsinin ətrafında tez-tez soruşsun. Oranın yanacağını çox sevirəm. Oradan görə tez-tez gəlirəm ora. Məndə də maşın çox yandırır da bilirsiniz. Bəli, bəli, aydındır. Bu da İst Əhmədli. Hı.
94. Ya eyni de hamısı. Bu da güneşli. 92'ler eyni de. Güneşli Lukoil. Bu da deyəsən elədi. Bəli. İndi bu qutudandı mı, nədən də bilmək, bunda biraz açıldığı var, amma burasında həcm var ona görə. Hə, ona görə, hə. Amma bu da ektodu da, sağ üstə. Bəli, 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 bu da ektodu. Yəni 2 ekton nümunəsi var. Gördünüz, Azərbaycanda hal-hazırda 92-lər heç bir fərq eləmir. Hamısı demək olar eyni. Hamısı stabildir. İndi təbii ki, oktan baxımından. İndi başqa əmsalların biz görmürük. Onları görmürük. Amma 95-lərə fikir verin, bunların arasında rəngində fərq var. Məsəl üçün, üçündə də fərq var. Bu, üçündə də var, hə. Bu, bu konkret seçilir. Bu günəş petrolun 95-idir. Yəni həmin o amayın yanı, megafanın yanı. Buradan çatmayacaq, onun yeri dəyişdirək. Çatmasa kiçik həcmliyə tökəri yoxlayarıq. Adətən çünki onun götürmə yeri yuxarıdır, ona görə. Yapımcıları yoxlayarıq, ona baxarıq. Ha, yox, yox. Yeni günəşliyinin Lukoilun premiumu. Baxa görək nə qədərdir. Yəqin 97-98 olardı, o birisinin nisbətdə. Mən deyirəm, elə biraz da artıq olar. Ay? 91. Vay. Buna bay demirlər, buna bay deyirlər. Yaxşı, indi görək bu nədir? Yox, indi dayan. İndi görək bu nədir? Hə, sonra təzdən qayıdarsınız. Bu da isti. Əhmədlinin isti. 108. 108. Vay. İmtihancı xarab olur. İmtihancı xarab olur. 109. Bu yara, bu birisine yenə salacağım. 109. Ha, o heç, onsuz da lazımdır. 91 verirdi bayaq, ama o inandırıcı değil. İnandırıcı değil. 93. Ondan 93. Şey qalıb bunda, ona göre. İndi bir dəfə dəyişəcək. Hətta bir dəfə 92'ye de qaytarıb qayda bilərik. Görək. 91. İndi bir dənə qayda ora. Ben bir dəfə söndürüm, bir dəfə yandıram. Çünki ən azından heç olmasa digərləri səviyyəsində verməlidir də, onu o maraqlıdır. Ən azından bu yaxındakı olan Lukoil yoxlayıram. Lukoilin 90-sına baxaq, bəli. 94. 94, aha. İndi oradan dərhal keçək. Buradan getdi şeyə, Lukoil yeni günəşli. Maraqlıdır. Ona təkrar-təkrar qayıtmalıyıq. Hə, təkrar-təkrar qayıdaq. Bir dənə də bunu yoxlayaq. Bir sonra... də istə gedək. 91-92, keçdi istə. İstəhmətli. Hı hı. 108. 108 maraqlıdır. Maraqlıdır. 108 özü də real deyil, ona görə. Yaxşı, onda bax, bir dəqiqə maraqlı. Mən onu rəqbəy, onu kiçik həcmə. De, buna keçirdək, bu daha uyğundur. Aranıydı. Hər halda bunun günəş. Aralarında ən açıq rəng olan budur. Günəş petrol, həmin o dediyimiz megafan yanı. Ona görə maraqlıdır. Yəni 92-lərdə fərq yoxdur. Əslində həmişə 95-lərdə fərq olmurdu ya. Fərq heç görmürdü ya. Hə, həmişə deyirdi ki 95-lər standartdır. Amma indi 95-lərdə düzdür. Dinləyicilər daha çox 92-ni soruşurdular. Çünki bu qiymət artımından sonra falan. Yəni demə bunda artıq demək olar. Çoxalıb Raq bəy, xəbər. Ha, həm qiymət yaxınlaşıb, yəni həm də belə baxanda, yəni avtomobilə yaxşı detektorumuzu da sıfırlayaq. Əslində yəni tələb nəyədir onu da. Yaxşı, sıfırlandı. Yavaş yavaş daha yaxşı anlayırıq. Lukoil yeni günəşliyim. 92. 92 maraqlıdır. Onun rəngi buna baxanda daha tünd. Bə, tünddür. Bu şəffafdır, o da dizelə oxşuyur daha çox. Bəlkə dizel almışsınız, xəbər verin. Ola bilər. Hər şey olar. Bir qoxusuna baxın, onun dizel oxşuyur. Bir dəqiqə dilimə vur baxacaq. 108. Bu da normal bu deyil. Araydı, bu həmin o megafanın yanındakı günəş petroldur. Oranın 95-idir. Baxaq görə bu nə qədər verir. 95. 95. Çox maraqlıdır. O ikisi eyni yanı fərqlidir. Üçü də bir-birindən fərqlidir. Üçü də bir-birindən fərqlidir. Özü belə kəskin fərqlidir. 95, ya. Bəli. 95. Yəni 95-in 95 olması yenə da bu vaxt üçün normal deyil. Lukoil yeni günəşliyə. Normalda 95-90 göstərməli idi. Bəli. İstəm. Doğrudan zarafa zarafa birdən dizel olaraq sarışı da çaşıb. 108. Bizə gedə bax. İndi yoxlayacağım indi. Bircə dəqiqə. Qoxusundan bilinər də yəqin. Bəli, qoxusundan yox. Bir dəqiqə dilimə vurub baxacağam. Onu axıra saxlayırıq. Reyting olsun, cəmiyyət axıra kim baxsın. Bəli. 95. 95. Maraqlıdır. Bunu da bir başa şeydə. 95-dir. Bəli. Premiumdur. Premium. Gəlin belə elə sarı üstə. Bu qaba ikisindən də qataq görə nə verir? Görə nə verir? İkisini qarışdıraq görə nə verir? Oktan fərqi. Çünki o məntiqlə düzdür. Həm də dinləyicilərimizin onun sevdiyi 97 verməli. Qarışdırma şeyi var da, təcrübəsi ki, görək. Yəni rəng fərqi var olmağını o heç. Amma maraqlıdır ki, yəni niyə elə göstərir onu? Digərinin üzərinə də 92 əlavə elib ikisini qarışdırır. Eləyərik, onu da eləyərik indi. Onu da eləyərik, onu heç. Ha. Bu oldu. Kokteylimizə baxaq, görək nə göstərir. Luko. Bunun adını Lukis qoya bilərik. Lukis. Lukgün. Lukis. Hə, bu Lukgün oldu 100. Gördünüz düz 100, oldu. Hə. 91 ilə 109 yendi 100 oldu. Amma 109 da normaldır elə. Elə şey yoxdur. Yəni elə yanacaq ola bilməz. Dəhşənlik var.
Sadece hava biraz təsir. Dəyişkənlik var ama bilmirəm indi nə fərqdir. Bir daha indi buna 92 əlavə eləyək. Bu istə, istə. Yox, hansı idi bu? Fərqi yoxdur. Bunu eləyək yaxşı. Amma bu çox yüksəyidir. O biraz səhv eləyir. Hə. Yəni o deyirlər 95 ilə 92-ni qarışdıraq görə nə çıxır? Eyni olacaq. 91 bu idi, 95 o düzdür. İndi 93 sad verər mənim. Hə, yəni oktanda yəqin ki orta bir rəqəm dəyişəcək, amma ümumiyyətlə götürəndə biz ona həmişə deyirik ki, yəni dünyada belə bir yanacağın da hərarətini də yoxlamışıq. Hərarətdəki hamısında eynidir. 93. Yəni ikisinin ortası. Hə, i̇kisinin ortası. Hı-hı. Yəni bu burada sadəcə bizim bu aparatımız burada fərqi göstərir. Fərqi də siz də görürsünüz, biz də görürük. Biz necə nəyi görürsə, hə, siz də onu bizə görürsün. Lazım olan fərqi görməkdir, fərqi görmək. Başqa heç nə yox. Və bir də gördüyünüz ki, yəni o rəng məsələsidir. Yəni 92-lər demək olar ki, eynidir də gördüyünüz 92-lər kimi. 92-lər hamısı eynidir, amma 95 bu gündə mənə elə gəlir ki, diqqət eləmək lazımdır. Niyə maraqlıdır? Əslində 95 həmişə bir mənbədən gəlir və çox uzatmadan maksimum bir həftədən sonra yalnız premiumları hər yerdən biz müraciət eləyəcəyik bizim müştərilərə də kim gətirsə həmin gətirsinlər, elə də baxaq mənə versinlər bir həftə yığaq təzədən ərzində bəli 10 dənə 20 dənə premiumları yoxlayacaq ola bilər rayonlardan falan da kimsə yol üstü götürər problem deyil gətirə bilər üzərini yazarıq onlarda və yaxud kimsə Avropadan maşın gətirir üstündə görsən olur nə bilim başqa bir yerdən o nümunələri də gətirin baxaq bir müqayisə gələn həftənin ikinci gününə qədər kim əgər gətirərsə həmin yanacaqlarda yoxlayacağız. Belə, təşəkkürlər. Növbəti çəkilişdə görüşərik. Çox sağ olun.